أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Sizi tək bir candan xəlq eləyən, ünsiyyət bağlayıb rahatlıq tapsın deyə ondan onun zövcəsini yaradan odur. Adəm övladı zövcəsini ağuşuna aldıqda o, yüngül bir yüklə yükləndi, hamilə qaldı və bir müddət onu bətnində gəzdirdi. Zövcəsi ağırlaşdığı zaman, hər ikisi özlərinin Rəbbi olan Allaha, əgər bizə sağlam bir övlad versən, əlbəttə şükür edənlərdən olarıq deyə dua etdilər. Hər bir dişinin bətnində nə daşıdığını, bətinlərin nəyi əksildib, nəyi artıracağını, uşağın 9 aydan tez yaxud gec doğulacağını Allah bilir. Onun yanında hər şeyin müəyyən ölçüsü vardır. Həqiqətən o saat haqqında elm yalnız Allahdadır. Yağışı o yağdırır və bətinlərdə olanı o bilir. Heç kəs sabah nə qazanacağını bilə bilməz. Heç kəs harada öləcəyini də bilməz. Allah isə şübhəsiz ki, biləndir, xəbərdardır. Sonra onun nəslini bir damla dəyərsiz sudan əmələ gətirmiş, sonra onu düzəldib müəyyən şəkilə salmış və ona öz ruhundan üfürmüş, sizə qulaqlar, gözlər və ürək vermişdir. Siz necə də az şükür edirsiniz? Allah sizi tək bir nəfərdən yarattı. Sonra onun özündən zövcəsini yarattı. O sizdən ötürü 8 cüt heyvan endirdi. O sizi analarınızın bətinlərində 3 zülmət içərisində yaranış ardından yaranışa salaraq yaradır. Bu sizin Rəbbiniz olan Allahdır. Mülk ona məxsusdur. Ondan başqa heç bir məbud yoxdur. Siz necə də haqdan döndərilirsiniz? O saat haqqında bilgi yalnız ona məxsusdur. Onun xəbəri olmadan heç bir meyvə toxumundan cücərib çıxmaz, heç bir dişi hamilə olmaz və bətnindəkini yerə qoymaz. O gün Allah onları çağırıb, şəriklərim hardadır deyəcəkdir. Onlar da, biz sənə bildirdik ki, aramızda heç bir şahid yoxdur deyəcəklər. Onlar, kiçik günahlar istisna olmaqla, böyük günahlardan və iyrənc əməllərdən çəkinirlər. Həqiqətən sənin Rəbbin geniş məğfirət sahibidir. O sizi torpaqdan yaradanda da, siz analarınızın bətnində rüşeym halında olanda da sizi yaxşı tanıyırdı. Özünüzü təmizə çıxartmayın. Çünki o, kimin Allahdan qorxduğunu yaxşı bilir.